Verilişin sponsoru Boro Plus kremləri, sağlam dəri. Hoş gördük əziz tamaşaçılar. Bizim həkim Vasif İsmayılla proqramı başlayır. Bugünkü verilişimizdə biraz maraqlı şeylərdən danışacağıq. Həmişə maraqlı şeylərdən danışacağıq, amma bugünkü daha maraqlıdır. Nəyə görə? Çünki haqqında əvvəllər çox danışılmayan mövzulardır, amma çox aktual mövzulardır. Revmatoid xəstəliklərdən danışacağıq. Revmatoid xəstəliklər deyəndə bizim hamımız revmatizma haqqında düşünürük, amma revmatizma bu xəstəliklər qrupunun bir kiçik bir hissəsidir və mövzu haqqında bizə məlumat vermək üçün Baku Medical Plaza mərkəz filialının həkimi doktor Natəvan xanımı dəvət eləmişim. Natəvan xanım, xoş gördük. Xoş gördük. Natəvan Məmmədova, daxili xəstəliklər üzrə uzman həkim. Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 2007-2012-ci illərdə Türkiyənin Ege Universitetinin tibb fakültəsində uzmanlıq kursu keçib. 1996-cı ildən 2002-ci ilə qədər Türkiyədə özəl Manavkuy Poliklinikasında terapevt kimi çalışıb. 2012-2014-cü illərdə Baku Medical Plaza Klinikasında, 2014-2015-ci illərdə Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında çalışıb. Hazırda yenidən Baku Medical Plaza klinikasında daxili xəstəliklər üzrə uzman həkim kimi fəaliyyət göstərir. İlk öncə təşəkkür edirəm, verişə dəvət edildiyiniz üçün, Vasif doktor. Biz bugünkü mövzumuz revmatizm xəstələri haqqında olacaq. Yəni, revmatizm dediyimiz zaman revmatik xəstələr bir yelpazə kimi də çoxdur, yəni növləri çoxdur. Biz bunlar haqqında bugünkü verişdə danışacaq. Burada danışma səbəbimiz yəni bizi dinləyənləri marifləndirməkdir. Hər sümi ağrısı revmatik xəstəlik deyil, hər oynaq şişkini revmatik xəstəlik deyil və yaxud da deyək ki, az öncə biz sizinlə söhbət etdiyimiz bir xəstəlik, yəni FMF dediyimiz ingiliscə adı olan Azərbaycanda Ağdəniz aralıq qızdırması olan xəstəlik, məsəl üçün, sümi ağrısı deyil, qarında küt ağrılarla deyə xəstələr şikayətləri olur və yaxud da sinəsindəki olan ağrılardan şikayət edirlər. Bəzi vaxtı o xəstələrdə, oynaqlarda şişkinlik, qızdırma da ola bilər. Əslində bu mövzular haqqında geniş-geniş danışacaq. Belə bir sual vermək istəyirəm sizə başlanğıc olaraq. Bu revmatoid xəstəliklərin bir xüsusi bir adı olur. Azərbaycanda buna daha çox sistem xəstəlikləri deyirlər, elmi çevrələrdə. Bu niyə belədir? Yəni, bu sistem nə sistemdir? Yəni, orqanizmdə o qədər sistem varkən bunun adı niyə belə sistem qoymuşuq? Yəni, sistem autoimmün xəstəlik olaraq ora yönləndirirlər. Yəni, sistematikdir. Sistematik bir xəstəlik deyirlər. Əslində, revmatik xəstəlik doğrudan da autoimmün bir xəstəlikdir. Yəni, həyatın boyu qazanmış bir xəstəlikdir. Amma bəzi xəstəliklər var ki, bunlar genetik geçişə bağlıdır. Yəni, genetik keçirilər. Bunlar sistemlikdən uzaqlaşırlar artıq. Məsələn, az öncə vurguladığımız FMF xəstəliyi bir genetik hastalıqdır. Yəni, bu sistemik bir xəstəlik deyil. Ya bu FMF-ə biz gələcəyik, bu çox maraqlı mövzudur. Azərbaycanda yenidən kəşf edilən xəstəlikdir. Bu sistematik xəstəliklərin, bax, bu immun sistem problemi olduğunu söylədik. Yəni, immun sistem nə şəkildə oyanır ki və neynir ki belə bir hadisələr çıxır? Bir də ki, biz buna niyə sistematik adı taxırıq? Axı, məsələn, götürək ki, revmatoid artritdə oynaqlar tutulur, məsələn, digər sistemi xəstəlik, məsələn, bəzi vaskulitlər var, bəzi elə izah eləmək üçün sual verirəm. Məsələn, vaskulitlər var ki, damar tutulur. Damar tutulur, məsələn, revmatik xəstəliklər nə qədər? Bütün sistemlə, bütün orqanları zədələyən bir xəstəlikdir revmatik xəstəliklər. Bunun üçün ağciyəri daxildir, qaraciyər, böyrəklər, beyin, damarlar, bunlar hamısı revmatik xəstəliklər zədələnə bilərlər. Yəni, məsələn, revmatoid artritdə bircə oynaq deyil yəni qədər? Ola bilər, yəni zədələnə bilər. Bu zaman məsələn, xəstə gec həkim müraciət edəyə zaman və yaxud da doğru düzgün müraciə etmədiyə zaman xəstə oyna ağrısından deyil də ağcərin zədələnməsindən xəstə dünyasını dəyişə bilər. Yaxşı, bunlar necə ortaya çıxır? Məsələn, bu xəstənin günahı nədir ki, bu xəstəlik bunun başına gəlir? Burada günahkar axtarmaq lazımdır. Əslində, revmatik xəstəliklər belə deyirdik. Yəni, biz elmi dedən deyim, bizi anlayacaq dedən danışsa, deyək ki, iki oynaq arasında bir sıvı maye var. Deyək ki, xəstə qrip oldu və yaxud da hansısa bir infeksiyon xəstəyə keçirdi. Xəstə xəstəliyi uduzur. O, iki oynaq arasında, deyək, maya arasında gedən irtabı prosesə... Daha doğrusu, iki oynaq səthə arasında. Bəli, iki oynaq səthə arasında gedən mayədə, deyək ki, orada məsələn, irtab prosesi gedir. Və bu zaman biz xəstə olaraq xəstəliyə qarşı uduzuruq. O, qalib gəlir. Qalib gəldikdə artıq bizim oynaqlarımız zədələnmiş olur.
Və bu zamanda başlayır orada proseslərimiz getməyə. Məsələn, deyək ki, sistemik lupus eritromatoz xəstələrinin çoxusu üzündə səpkilər ola bilər və onlar heç oynaq ağrısı və yaxud da qızdırma digər orqanlarının dəyişikliyinin fərqinə varmadan üzdə belə kəpənək kimi qızdırır. Kəpənək tərzində, açılmış kəpənək qənətlər tərzində elə bir səpkilər olur və bu zaman məsələn xəstə bəzi vaxtda yanlış həkimlərə müraciət edir. Dermatologlara. Bəli, dəri həkimlərinə müraciət edə bilərlər və ya da kosmetoloqa müraciət edirlər ki, bəs üzümdə səpkilər və ya dəyişikliklər var. Ya onu boş verin. Dermatoskleroz olan insanlar kosmetoloqa müraciət edirlər. Bəli, maalesef elədir. Yaxşı, bəs məsələn bax bu dermatoskleroздан da çox belə qısa bir şəkildə başa salsaz yaxşı olar. Bu özünü necə göstərir? Çünki mən Azərbaycanda dermatoskleroz xəstələri görmüşəm, boyunlarına qoymağa çalışırdı, mənə inanmırdılar. Müraciət edən xəstədir. Xeyr, gəlin, mənə müraciət edib, hər hansı bir xəstədir. Məsələn, baxıram, deyirəm ki, səndə dermatoskleroz araşdırma var. Məsələn, nətərdir? Sistemik skleroz hastalıqlarda bizdə belə gedir ki, onlar iki yerə ayrılıb. Mən burada qısaca onu anlatacağam. Məsələn, xəstənin dərisində sərtləşmə olur, tamam mı? Dəridə qurulaşma gedir və bunlar fərqinə gec varlar. Yaxşı sual verdiniz. Bu yaxında bir xəstə mənə müraciət elədi. 6 aydır əl dərisində quruma, 6 ayda əl dərisində sərtləşmə və bu xəstəmiz cürbəcür kosmetik preparatlardan istifadə edib dərisini yumşaltmaq üçün ən son bir dəri həkiminə müraciət edib, o da xəstəyə bir yumşaltıcı məlhəmlər verib, amma xəstə sonra 6 ay keçdikdən sonra barmaqlarını tərpədə bilmədi, hərəkət məhdudiyyəti yarandığını görüb. Bir müddət sonra yemək də yedirdi. Bəli, əllərdə hərəkət məhdudiyyəti yaranıb və bu xəstə ondan sonra tənginəfəslik başlayıb. Demək nədir? Bunda skleroderma başlayıb, tamam mı? Artıq ürəyində zədələnmələr başlayıb, tənginəfəslik də bir kardioloqa müraciət etdikdən sonra xəstədə sistemik xəstəliyin var olduğu görülüb və skleroderma olduğu üçün xəstə yönləndirilmişdi bizi tərəfə və xəstə müayinə edir. Xəstə bu şikayəti anlatdığım zaman ki, bax, əlin dərin belə olub mu, deyir, bəli olub. Deyirəm, bəs niyə həkimə getməsidir? Biz elə bildik ki, yəni istifadə edən bir vəsaitdən əl dərilərim qoruyub, ona görə də reumatoloqa müraciət eləməmişik. Amma, Natıra xanım, mən bu xəstələrə həmişə haqq verirəm. Çünki Azərbaycanda reumatoloji xidmət çox pis təşkil olunur. Siz məndən razısınız yoxsa? Bəli, razıyam. Baxdığım xəstələrdən, buradan bağışdan sözünüzü kəstim, o mənim ən yaralı yerimdir. Baxdığım xəstələrdən bunu görürəm ki, bütün xəstələr, reumatologiyanı bilən və ya bilməyən, hamısı reumatoloji xəstələri müalicə eləmək istəyir. Yəni, bu yanlış bir şeydir. Yəni, burada bir sizin eləmək lazım. O bir insandır, o bir varlıqdır, onun canı ağrır. Mən gələn xəstəyə görə o qədər üzülürəm ki, inanın ki, belə deyiləcək söz qalmır. Yəni, baxırsan ki, əksəriyyət steroid istifadə edirlər və yaxud da heç reumatik xəstə deyil. Oynaq ağrısı, iki gün bundan qalb bir gənc oğlan, 15 yaşında bir oğlan, heç sadəcə oynaq ağrısı, yəni, bunun zaten boyu böyür, ağrıya bilər sümü. Oğlana bir antibiotik dərman preparatı başlayıb ki, səndə reumatik xəstəlik var. Niyə? Ason yüksəkmiş. Bunu siz də bilirsiniz ki, Ason tək başına bir məna daşımır. Ason qan analizinin Allah şükür... DHS yüksəkliklər görə antibiotik verirlər. Xəstəyə Ason istənib, Asosu normadan biraz yüksək görülüb, gəl sənə reumatik xəstəlik var, gəl sənə müalicə edim. Bu çox bir səhvdir, çox xahişlə, məni dinləyənə varsa, yəni mənim bu proqram çıxmaqda məqsədim, yəni sizi dəvətə marifləndirməkdir. Ason yüksəkliyi, reumatik xəstəliyi anlamına gəlməz. Ason yüksək nə zaman anlamına gəlir? Xəstənin qızdırması var, oynağında şişkinliyi var, Ason müsbətdir, bu zaman bəlli. Xəstə kəskin reumatik qızdırma xəstə diaqnozunu qoymaq olar. Yaxşı, Natəvə xanım, mən sizə belə bir qarşı bir sual verəcəm. Bəs reumatoid faktoru yüksəkliyi olanda necə? O da tək başına məna daşımır. Elə deyilmi? Bəli, reumatoid faktoru bilirsiniz ki, malin xəstələrdə, yəni bədxasiyyə xəstələrdə reumatoid faktoru yüksəlir. Yəni, bir xəstənin reumatoid faktoru yüksəkdir deyə, gəl səndə reumatoid artrit var deyə diaqnozu qoymaq çox böyük bir yanlışlıqdır. Reumatoid faktor, reumatoid artritdə nə vaxt daxildir? 7 kriterdən 4-ündə reumatoid faktor əgər müsbətsə, bu zaman bəli, 7 kriterdən 4-ün üçün bu da varsa, bu xəstə reumatoid artritdir. Amma yoxsa gəl mən xəstədə bütün reumatoid faktorun, az öncə sadamladığımız qan analizlərinin tək başdan müsbət olması bu xəstənin reumatik xəstənin var olduğunu deməz. Xəstənin klinikası önəmlidir. İlk öncə müayinə. Bəs yaxşı, siz bu fikirlə razısınızmı ki, reumatoid xəstəliklərin diaqnozunu qoymaq çətindir? Xeyr. Əksi olaraq nə söyləyə bilərsiniz? Xəstə ilk öncə müayinə olunacaq bir.
ikinci xəstənin şikayəti diqqətdən qulağına sığacaq. Xəstə əllə, yəni palpasiya müayinələri yapılacaq və bəzi manevr müayinələrimiz var ki, yəni elmi addan burada istifadə eləmək, o manevr müayinə olunur. Qol qaldırmaq, indirmək, dərəcələr. O Fabr testlərini eləyirik, o müayinələr olunur. Ondan sonra gərəkirsə xəstəyə laborator müayinələri biz başvururuq. Ondan sonra gərəkirsə instrumental müayinə, yəni ki, bunu rentgendir, tomografiyadır, maqnit rezonans çəkilir və xəstəyə diaqnozu qoyulur və xəstəyə doğru düzgün müalicə başlanılır. Bəs İnsanlarımız yaxşı, bunun diaqnozunu qoymaq bu qədər sadədirsə, niyə insanlarımız bunun diaqnozunu almaqda bu qədər çətinlik çəkirlər sizcə? Yanlış doktora müraciət edir. Kusura baxmayın, demək zorunda idi. Mən də o fikirdəyəm və biraz mənim ağzımdan çıxarsa insanlar məndən incəyərlər. Məndən də incəyən olmasın, mən deyirəm, marifləndirmək məqsədi ilə buradayım. Çünki gələn xəstələrin əksəriyyəti steroiddə otururlar. Əksəriyyət o gün məsələn bir zəng gəlir, bir xəstə mənə müraciət edib, gəldi o müayinəyə. 15 ədə steroid içirəm və məni bu steroiddan qurtarır mısınız? Belə bir sual verdi. Dedim, kusura baxmadım, 15 ədə zaten dedim, sən bunu içirsiniz dedim. İndi bundan necə qurtaracaqsın? Bundan sonra dedim, mən sizi bunu qurtarmağa ya kərim deyək. Çünki biz obri dərmanlar başlayası, onların sizə təsiri olası. Yavaş-yavaş steroidi kəsəli. Kəsəli, elə deyim, bir neçə müddətdə gedəcək. Razısınızsa, səbriniz varsa, buyurun, müayinə edim, müalicə edim sizi. Yaxşı, Natəmə xanım, mən bu reumatolog yol məsələsindən çox yanıqlıyam sözün açığı. Niyə görə? Çünki mənə ümumiyyətlə, ümumi bir həkim ki, müraciət edən insanlar çox olur. Özü müalicə eləmək üçün deyil, yəni mənim istiqamətləndirməyim üçün. Reumatoloq məsələsində mən çox əziyyət çəkirəm. Allahdan bəxtim gətirib ki, reumatoloji xəstəliklərin çox oynaqla qədər olur. Əvvəllər ortopedistlərə falan göndərərək bunları yola verirdim. Amma sözün açığı hələ də çox şikayətçiyəm. Məsələn, Azərbaycanda heç bilinməyən bir xəstəlik var idi. Yəni, mən bir uroloq olaraq bunun diaqnozunu vaxtı ilə qoymuşdum. Biraz əvvəl saatçəni danışdım. Bunu ingilis dilində FMF deyirlər. İndi onu siz izah edərsiniz. Azərbaycanda isə buna uzun müddət sovet vaxtı erməni xəstəliyi deyirlər. Bilmirəm, bunun erməni nə əlaqəsi varsa. Bəli, yahudi və erməni xəstəliyi. Bax, bu xəstəlik necə deyil? Məsələn, bəlkə siz desəniz, bu tamaşaçılarımızdan yüzlərlə, bəlkə minlərlə insan bunu özünə tapacaq. Bəli, bu mövzuda çox xəstələrimiz deyirdi ki, mən hani danışım ki, daha çox marifləndirsinlər. Çünki bilirsiniz ki, müayinə saatı bir saat xəstəyə bunu məsələn mən anlatıram, amma o da sıxılır. Deyir ki, doktor, bir gün bir yerdə yəni çıxış edin ki, hamı marifləndirsin də. FMF siz az öncə dediniz ingilis adıdır, amma Azərbaycanca ailəsəl Ağdəniz qızdırması gedir. Yəni, ailəvi Aralıq dənizi qızdırması gedir. Yəni bu Aralıq sahil, Ağdəniz sahili, Aralıq sahili yaşayan, əslində bunu İpək yolu hastalığı da deyirlər. O ətraflarda yaşayan genetiyi oradan gələn insanlara rast gəlir. Kim? Ən çox türklərdə, ərəblərdə, ermənilərdə, yahudilərdə görülür bu xəstəliklər. Və məsələn, bizim Azərbaycanda ən çox bu Şəkir rayonunda daha çox rast gəlindi. Bizim bəlkə eşidərsiniz, Ege Universitetinin bir professorumuz var, Afiq Bərdəli. Afiq hocanın bu şeydə FMF ilə bağlı Şəkir rayonunda, yəni Şəkir şəhəri üzrə böyük bir çalışması olacaqdı. Biz çox qanlar yığdıq, buradan apardıq və Türkiyədə doğrudan da Afiq hocanın bu FMF ilə bağlı gözəl bir necə deyək, elmi iş kimi araşdırması oldu və kesinlikle təsdiqləndi ki, bu xəstəliklər türklərdə, ərəblərdə, yahudilərdə və ermənilərdə görülür. Ən çox. Bəli, ən çox onlarda görülməyə şərt deyil. Məsəl üçün, mən deyirəm, az öncə sizə deyə danışırdıq ki, məsələn, xəstələrimizin ən çoxu qarın ağrısı şikayətləri olur, bəziləri qızdırmalı qarın ağrısı olur, bəzilərində oynaq və qızdırma ağrısı olur, bəzilərində sinə ağrısı, özü sinə ağrısı çox da bir tərəfli olur. Ya sağ və ya sol tərəf, kürəyin arxasında sinin önündən arxaya vuran bir ağrıları olur. Məsəl üçün, ən çox gənc yaşlarda daha çox görünür, 20 yaşlarında, 10 yaşlarına qədər, 40 yaşından sonra nadirin ki, amma maalesef mənə müraciət edən xəstələrin içində 50 yaşında FMF olan xəstəm də var, hansı ki... Mən 70-də də görmüşəm. 50 yaşında Rusiyada yaşayan bir, Rusiyada yaşayan bir xəstəmizdir. Oradan reumatoid artrit diaqnozunu alır, xəstə uzun müddət yenə steroid müalicəsi alırdı. Bakıya gəldiyi zaman perikarddan gəlmişdi. Yəni ürək ətrafındakı nişanın iltihabı ilə gəlmişdi. Çox xəstə. Ciddi bir haldır. Bəli, və xəstəyə biz az öncə dediyimiz dərman, hani dərman preparatları başladıqdan sonra xəstənin ürək ətrafındakı olan mayələr yavaş-yavaş çəkildi, xəstənin tənginəfəs şikayətləri azaldı və xəstə tamamilə sağalaraq öz səfərinə davam elədi. Yəni belə sadə belə baxsaq, tipik FMF xəstəsi
daha 20-li yaşlar və hətta bəlkə bundan daha erkən 10 yaşa qədər 20-li daha çox görülür. Amma 20-li 40-lı yenə, amma 40-dan sonra az görür. Bəlkə də müraciət eləmirlər, ondan ola bilər. Böyük ehtimalla müraciət eləmirlər. Demək, bunlarda bir gün qarın ağrısı tutur. Bəzən buna qızdırma da daxil olur. Bunlar gedirlər həkimə, bir cərrah baxır buna, bir terapevt baxır, biri deyir apendisitdir, biri deyir apendisitdir. Qızlarda olanda deyirlər ki, yumurtalığı qurulub və s. falan falan. Bir neçə günə bu hadisə öz-özünə keçir. Çoxsu da apendisitdən əməliyyat olunan xəstələrdir. Bir dəfə götürək ki, bəzən görürsən ki, bəxtsiz olanları birinci dəfədən tutub apendisitdə əməliyyat edirlər. Həqiqətən apendisitdə apendiks iltihabına çox oxşuyur. Çünki niyə leukatitlər yüksəlir? Kəskin qarın ağrısı var, xəstəndə qızdırması var. Cərrah qanına baxır, gör leukatitlər artıb, HSC, CRP-si yüksəlir və xəstə apendisitdə əməliyyatə gedir. Yenə deyir, bir xəstəmiz var ki, bir dəfə elə əməliyyat olunub, ikinci dəfə yenə şikayət baş verir bir 2 ildən sonra, yenidən apendisitə almaq istəyəndə xəstə deyib, axı mən olmuşam axı 2 il öncə apendisit əməliyyatı. Bu başqa bir şeydir. Və o zaman da yenə ağrı kəsilər verir, amma xəstənin şikayəti keçməyib. Yəni çox yanlışlıqlı bir işə çox rast gəlir. Mən hətta belə bir xanım da görmüşdüm. Demək, uşaq vaxtı apendiks alınıb. Daha sonra evlənəndən sonra bunun hər iki yumurtasını çıxardıblar ki, yumurtalıqlar qurulub. Sonra bir neçə dəfə mədə xorasının deşilməsindən əməliyyat ediblər, amma heç birisində həqiqətən problem tapmayıblar. Yəni bu insanlar müntəzəm olaraq bəzən ayda bir, bəzən ildə 2 dəfə, bəzən 3 ildə bir dəfə qarın ağrısı tutur. O zaman hərarəti ola da bilər, olmaya da bilər. Tutur və əslində heç bir şey eləməsən də bir neçə günə 3 gün sonra şey keçir özü. Keçir gedir. Və bu insanlar da bunu müxtəlif şeylərə bağlılar. Bir deyir soyuq dəymə oldu, birisi deyir yəqin nəyisə yedik. Yəni bu xəstəliklər qrupu verə tipik olaraq bax, bu şəkildə bizə. Yəni onlar qısadır, yəni rahatdır məsələn o xəstəyə diaqnoz qoymaq, açıq deyə. Kəskin qarın və ya da sinəsində ağrı, oynaq, qızdırma. Üçü bir-birinə bağlar, heç bir ağrı kəsici ilə keçməyən bir ağrılardır. Özü, yəni zamanı gəlində alovlanar, 3 gün sonra alovlanma keçər. Yəni onun xaricində, alovlanma xaricində bunlar əslində normal insanlardır. Bəli, normal həyat tərzindən yaşayırlar, heç bir şikayətləri olmur, amma dərman müalicəsi ala-ala da alovlanmaları olur. O da çox nadirə. Və ən pis tərəfi də odur ki, siz də bilərsiniz, sizin profilə daha uyğundur amiloidoza gəlişir onlarda. Bəli, böyrəklərdə. Onun kimi mütləq. Aha, bəli. FMF diaqnoz alan xəstə mütləq. Hətta ürək. Mütləq amiloidoz qanalına baxdırmalıdır. Aha. Bəs yaxşı, bu insanlar necə diaqnoz qoyulsun? Məsələn, bax indi bu dediyiniz şikayətlər tapdılar özlərində. Kimə getsinlər? Yenə reumatoloqa müraciət eləməlidir. Reumatoloq ilk öncə xəstənin şikayətinə qulaq asmalıdır. Onu müayinə etməlidir. Ya şişliklər varsa oynaqlarda, oynaqların müayinə etməlidir. Ondan sonra bir dənə qan analizi, genetik qan analizidir. O qan analizi xəstəni yönləndirmək lazımdır. Xəstə qan analizini verir. Və bu analiz Azərbaycanda olunur? Bəli, bütün laboratoriyada analizlər baxılır. Aha. Baxılır və bu şəkildə diaqnozu qoyulur. Bəli, qoyulur. Çox rahatlıq, yəni diaqnozu qoyulur və yaxud da xəstə çox ağır vəziyyətdə belə gəldiyi zaman artıq o analizin gözləmək deyək, çünki birisi genetik qan analizi 20 gün, 1 ay çəkir. Xəstəyə dərman preparatı başlanır, zaten dünyada yeganə tək dərmandır. Onun müalicəsi başlanır xəstəyə və xəstə bu dərmanı içəcə şikayətlərin necə deyək, 80-90% azaldığını fərqinə varır. Yəni, bir şəkildə özlərini daha xoş bəli, hiss edirlər. Əlbəttə ki, ağrısız həyat yaşayırlar. Bəs yaxşı, bu xəstəlik niyə baş verir? Mexanizmi nədir? Yəni, bu genetikdir. İrsi də genetikdir. Yəni, bunun bir dəfəli müalicəsi yəni, yoxdur. Kim, bundan canları qutara bilməyəcək. Bəli, yəni, ömürlərin sonuna qədər bu xəstəlik gedir. Çünki genetik bir xəstəlikdir, FMF xəstəlik. Bəs yaxşı, bu, məsələn, bax, amiloidoza səbəb olur dedik. Amiloidoz əslində insanı şikəst edən, hətta öldürən bir xəstəlikdir. Məsələn, ağciyərin amiloidozu, mən onu təsəvvür eləyə bilmirəm. Biz insan nəfəs ala bilmir. Ölümlə sonuçlanır. Ölümlə sonuçlanır və çox pis də bir ölümdür. Yaxşı, bəs bunlar dərman qəbul edir. Dərman qəbul elə amiloidoz gəlişməsi çox azdır. Əmələ gəlməsi çox azdır. Yəni, inanılmaz dərəcə təsir edir. Və ona görə mütləq xəstə vaxtı-vaxtı dərmanların içməlidir. Dərman müalicəsini başladıqdan sonra 3 aydan bir həkim kontrollarına getməlidir və mütləq serum amiloidoz dediyimiz qan analizini baxdırmalıdır. Yəni vaxtaşırı həkimlə müayinədə olmalıdır ki, o necə deyir, amiloidoz gəlişməsin deyə. O dərman da zaten amiloidozun gəlişməsinin qarşısını alır. Bəs yaxşı, bu dərmanın istifadəsi necə? İndi biz bilirik ki, dərmanların yan təsirləri olur, bəzən o dərman necə deyə, yan təsiri çox az olan yan təsirli dərmanı bir tək yan təsir issal eləyə bilər.
Bəzi vaxtda bədəndə səhv gəlirək, başqa bir yan təsirləri yoxdur. Çünki o təkli dərman preparatıdır. Yəni dünyada tək də dərman preparatı, heç bir əvəzici dərman preparatı yoxdur. Yəni bunun Azərbaycanda da rahat tapılır. Bəli, bir vaxtda biz Türkiyədən aldırırdıq. İndi rahat artıq. Bir vaxtda biz Türkiyədən aldırırdıq. Yaşasın İğdır tərəfdən. Söyləyirdi, gedirdilər İğdırdan alıb gəlirdilər. Amma sonradan dəyəsən bizim Azərbaycandakilər yenidən kəşf elədilər. Bəs revmatoloji xəstəliklərdə başqa haqqında danışmadınız, belə maraqlı hansı xəstəliklər var? Bütün xəstəliklər maraqlı, necə desək, hamısı, revmatik xəstəliklər hamısı maraqlıdır. Revmatoid artrit. Revmatoid artritdə, necə deyək, orada məsəl üçün oynaqları zədələnir. Əgər xəstə yenə deyir, doğru düzgün müalicə almazsa, deformasiya doğru oynaqlar gedir. Oynaqlar niyə zədələnir? Bax, biraz əvvəl siz oynaq səhti arasında... Oynaq səhti arasında maalesef insan kayb edər, hastalıq qudar sözü var da. Orada oynaq səhti başlı qığırdaqlar yeyilməyə, tamam mı? Hə, elə bir dərman preparatı yoxdur ki, qığırdağı təzədən bərpa etsin. Dərman var ki, qığırdağı qoymasın qopmağa, amma necə deyir, ölü insan dirilməyən kimi o qığırdaq yenidən əmələ gəlməz. Bəs bəzi qruplar, elə bu sualı sizə yaxşı verim, qığırdağın bərpa olduğunu söylər, hətta bunun məsələn müəyyən filmlərlə, şəkillərlə ispat etməyə çalışırlar. Onlar haqqındakı fikriniz nədir? Dərman preparatı var ki, qığırdağın qopmamasın, necə deyərlər, zədələnməməsinin qarşısını alır, amma dərman preparatı yoxdur ki, qopmuşu təzədən bərpa eləsin. Bəs yaxşı, onlar niyə onu iddia edirlər? Müasir məsələn elmdə bax bu cür iddialara qarşı münasibət nədir? Onu standart bilirsiniz dərman preparatları ki, hansı Xandr Protector dərman preparatları deyirlər, amma onlar yəni ki, glikozid sulfat tərkibli dərman preparatı, onlar qidalandırıcıdır. Yəni qidalandırır, qopmasının qarşısını alır. Amma yenidən bərpa eləməsi və yenidən qığırdaq yaratması mümkün deyil. Yaxşı, bəs revmatoid artritin diaqnozunu necə qoysunlar? Bundan necə başlayır? Revmatoid artrit hər xəstədə ayrı-ayrı şikayətlərdən başlaya bilər. Birində deyək təngə nəfəslik, hani ürək zarı zədələnmiş halda, kimi də əl barmaqları, kimi də diz, kimi də topuq, yəni böyük oynaqların zədələnmiş şəkildə həkimə müraciət edə bilər və ya bəzi az öncə dediyim kimi 6 ayda əllər deformasiya bozulur, amma xəstə həkimə müraciət eləmir, deyir, bəlkə nə isə oldu, düzəllər. Yəni ki, ən çox revmatoid artritdə məsələn xəstədə oynaq zədələnmə olur. Ondan sonra səhər tutuqları ən çox olur. Məsələn, bizim 7 kriter dünya standartından qəbul edir 7 kriterdən 4-ü əgər xəstədə varsa, bu xəstəyə revmatoid artrit diaqnozunu qoymaq olar. Bu kriterdə nədir? Saymalar istəyirsiniz. 7 kriterdən biri əsasən səhər tutuqludur. Yəni bədənin kirişləşməsidir. Deyək ki, xəstə yataqdan qalxa bilmir və ya qalxdıqdan sonra gün boyu və ya da bir saat deyir bədənimi idarə edə bilmir. Elə bir ki, kirişləşmə haldadır vəziyyətim. Odur. Revmatoid faktor az öncə. Bəli, aha. Sonra az öncə deyirdi ki, revmatoid faktorun müsbət olması, sonra rəngində oynaqların dəyişikliyinin görünməsidir. Sonra revmatoid nodullər deyirik, düyünlərin görünməsidir. Ondan sonra o və revmatoid artın əsas, yəni ipucu nədir? Oynaqlar simmetrik şişər. Asimetri olmaz. Bu yəni ki, xəstəyə dönə-dönə verdiyimiz suallar nədir? Oynağın eyni vaxtda mı şişdi? Məsələn, xəstə deyə bilər ki, biri bugün, biri bir aydan sonra. Bu artıq asimetriyadır. Amma revmatoid artritdə xəstə hər zaman qoşa şikayəti var. Yəni, əl biləyim qoşa şişdi və yaxud da dizlərin və yaxud da topuqlarında eyni vaxtda və yaxud da bir gün sonra orada ikisində də şişkinlik və məndə hərəkət məhdudiyyəti. Yəni, bu önəmlidir. Yəni, bu yəni oynağımı hərəkət elətdirəm. Bəli. Və bu kriterlərdən 4-ü varsa, biz xəstəyə revmatoid artrit diaqnozunu qoya bilərik. Və revmatoid artrit diaqnozu alan xəstələr biz yenə onları müayinə etmək lazımdır. Yenə qan analizlərinə, müayinə niyə qan analizi istəyir? Çünki biz xəstəyə dərman preparatı başlayırıq və bu zaman biz qaraciyərin böyrək, hani biokimə qan analizləri görünməlidir ki, doğrudan da hani bir dəyişiklik varmı, ona görə dərman dozları təyin və otoantikorlara gəlir. Otoantikorlar bizə çox yardım edir. Otantikorlar bizi xəstəliyin diaqnozuna doğru yönləndirən bir qan analizləridir. Məsələn, revmatoid artritdə ən çox anti-CCP müsbət olar. Yəni, anti-CCP digər revmatik xəstələrdə müsbət gəlməz. Anti-CCP müsbət gəlməsi revmatoid artritin var olduğunu göstərir. Bəs yaxşı, bunun diaqnozu bax belə biraz başa düşdüyüm qədərindən nisbətən yəni, rahat qoyur. Bəli, bəzi ipuçlar var ki, o ipuçları da tutmaq lazım. Oynaq qoşa şişməlidir. Anti-CCP-si müsbət olmadı. Məsələn, saydım, sadadım, 7 kriterdən 4-üm varsa, yəni bu xəstə revmatoid artritdir.
Bu maraqlı mövzuya reklamlardan sonra yenə dönəcəyik. Sizi dəriyə qulluq və müdafiə üzrə mütəxəssis olan marka Bora Plus-la tanış etmək istəyirəm. Bora Plus-un bütün dəri növləri üçün nəzərdə tutulan bir neçə çeşiddə və istiqamətdə dəriyə qulluq vasitələri mövcuddur. İlk olaraq sizə Bora Plus-un antiseptik kremini təqdim etmək istərdim. Bora Plus antiseptik kremi Azərbaycanda olduqca məşhur dəriyə qulluq vasitəsi olduğundan artıq satışda onun saxta formasına da rast gələ bilərsiniz. Biz sizə saxta məhsullardan qaçmağınızı məsləhət görürük. Orijinal Bora Plus antiseptik kremi əvəzsiz universal vasitə kimi güclü antibakterial, antimikrob və anti-iltihab təsirinə malikdir. Bora Plus kremi cızıq, çat, səpki, sızanaq, hətta yanıq da daxil olmaqla dəridə olan bütün səthi zədələri bərpa etmək gücünə malikdir. Bora Plus kreminin dərimiz üçün xeyri bununla bitmir. Xanımlarda epilyasiyadan sonra səpkilər əmələ gələ bilər ki, bu da onlarda kompleksə səbəb olur. Məhz Bora Plus kremi bu səpkiləri aradan qaldırmaq gücünə malikdir. Bora Plus kremi dəridəki akne və xoraları aradan qaldırır, dəridəki metabolik prosesləri yaxşılaşdırır, pil vəzlərinin ifrazını tənzimləyir. O, üzün və əllərin dərisini təmizləyir, qıcıqlanmış dərini sakitləşdirir, onu canlandırır, dərinin quruluşunu yaxşılaşdırır və nəticədə dəri daha cavan və elastik olur. Kişilər Bora Plus kremindən təraşdan sonra dərini sakitləşdirmək üçün istifadə edə bilərlər. Dəyərli tamaşaçılar, orijinal Bora Plus aldığınıza əmin olmaq üçün qapağın ləçəkli olmasına diqqət yetirin. Digər tublar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmaq məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Bora Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Xoş gördük əziz tamaşaçılar. Bizim həkim Vasif İsmayılov verilişimiz davam edir. Mövzumuz reumatoid və sistem xəstəlikləridir və qonağımız Bakı Medikal Plazanın mərkəz filialından, yəni Rəşdəv Tor küçəsində yerləşən filialının həkimi doktor Natəvan xanım. Natəvan xanım, bu reumatoid artritdən danışdıq. Dedik ki, bunun diaqnozu sadədir, amma müəyyən spesifik məlumatlar bilmək lazımdır. Yəni həkim bu işə hazırlıqlı olmalıdır. Yəni hər həkim bu diaqnozu qoya bilməz. Məsələn mən belə özümü yaxşı həkim sayıram, amma artrit diaqnozu biraz çətin qoyaram. Reumatoid artritin diaqnozundan çox adam şikayət eləmir. Aşağı-yuxarı bir şəkildə qoyulur. Amma müalicəsini hamı şikayət edir. Niyə? Müalicələr etapdan gedir. Bilirsiniz ki, ilk öncə hani non-steroidlər başlanar, sonra digər... Non-steroidlər, yəni bildiyimiz bu ağrı kəsici dərmanlar. Bəli, onlardan başlanar. Ondan sonra gərəkirsə hani prednizolon tedavisinə müraciət edirlər. Ondan sonra gərəkirsə digər reumatik dərman preparatlar var ki, onları başlanır xəstəliyə. Və məsələn, hidroksiklorokininə qarşı çox gözəl bir cavab alınır. Bu dərman preparatının tərkib hissəsi hidroksiklorokinin. Ona görə, əgər bunlar deyək ki, xəstə fayda vermirsə və ya da metotreksata fayda vermirsə, ən son xəstəyə hani altın tuzlar deyirik, daha da üst düzeydə bir müalicələr keçirik. Bəs yaxşı, bunları biraz belə aça bilərsiniz, məsələn, insanlarımıza xəbər olsun ki, əslində bu xəstəliyə düçar olanlar açıq bu müalicələr haqqında bilirlər. Yəni, dərman, məsələn, ilk öncə necə deyir, ağrı kəsici başlayan xəstəyə. Xəstə ağrı kəsici əgər gözəl bir effekt verirsə, bu yoldan davam eləmək lazımdır. Amma bir şey gözdən qaçırmaq lazım deyil ki, xəstənin orqan zədələnməsi var, yoxsa yox. Onun gibi mütləq xəstələr ağrıcı tomoqrafiyası olunmalıdır. Tamam mı? Ağrıcı tomoqrafiyası olunur, böyrəklər baxılmalıdır ki, xəstənin orqan zədələnməsi var. Yox, çünki əgər zədələnmə varsa, ona yönəlik müalicə olunmalıdır xəstə. Həm oynağına yönəlik, həm orqan zədələnməsinə yönəlik. Məsələn, digər reumatik xəstəliklər deyək ki, sistemi skleroz xəstəlikləri. Orada məsələn nə tərdir? Sklerodermalarda. Xəstələrin əksəriyyəti ishal deyə illərcə şikayət edirlər. İssalla indi də kolonoskopi elətdirirlər. Sağ olsun, bəzi həkimlərimiz doğrudan da çox gözəl, məsələn, gastroenteroloqlarımız var ki, müayinə edirlər. Xəstədən biopsiya alıb cavabın yəni hazır şəkildə xəstəyə sunurlar və xəstə daha rahatlıqla test müalicə sağalır. Məsələn, deyək ki, keçən dəfə bir xəstəmiz müraciət eləmişdi bizə, nəfəs darlığı.
Xanıma baxdığımız zaman zaten sklerodermanın üzünə yazılır skleroderma oldu. Niyə? Çünki bilirsiniz ki, onlarda dodaqda, üzdə dəyişikliklər gedir. Balaca-balaca qırışlar olur. Burun, toyuq dimdiyin necədir? Burunda elə dəyişikliklər gedir. Dodaqlar önə doğru büzüşmüş şəkildə olur. Yəni, amma hələ dəri tam sərtləşmir bunlarda. Məsələn, xanımın ağcığır artıq zədələnmişdir. Yəni, xanım oynaşdı, sadəcə illərcən deyib sümük ağrılarım var. Təngi nəfəsliklə müraciət edən xanımı yəni dinlədiyimiz zaman və üst düzəydə olunan müayinələrdə görürdük ki, xanımın ağcəri zədələnib və artıq bunu iki yönlü biz müalicə başladıq. Həm oynaq ağrısı sakitləşsin deyə və ağcərdən xanım dünyasını dəyişməsin deyə ona yönək müalicələr verdik. Amma Natibə xanım, bu insanlarımız əksəriyyəti bilir ki, reumatoid xəstəlikləri, xüsusilə reumatoid artriti steroidlərlə müalicə edirlər. Heç kəs bunu sevmir. Niyə sevmirlər və bunun müalicənin yeri? Niyə sevmirlər? Çünki bəzi xəstə, hamısı məsələn adından biraz çəkinir, elə deyək də, xəstələrdə biraz qorxu var steroidə qarşı, amma steroiddən qorxmaq lazım. Nəyə qorxular? Birdən içərəm kökələrəm, birdən içərəm şəkər xəstəsi, birdən içərəm böyrəyim zədələnə, belə bir xəstələrdə qorxu yaranıb. Amma steroid də, yəni o demək deyil ki, steroid başlamaq yanlışdır. Xeyr, elə xəstə var ki, ona kəsinliklə steroid müalicəsi başlanmalıdır, çünki başqa bir müalicəsi yoxdur. Mütləməsin deyək ki, Şöqrin xəstəliyi, eşitməsin, ən çox xəstəmiz nə şikayət edirlər orada? Ağız qurulu, göz qurulu şikayət edirlər. Yəni, illərcə göz həkimlə müraciət edirlər və yaxud da deyə, ağız qurulu var, deyə, qanda glikozasına baxdırır ki, bəlkə şəkərim yüksəlib. Amma məsələn, o xəstələr, Şöqrin xəstələrinin ilk seçimi steroiddir. Steroiddən inanılmaz dərəcədə gözəl bir cavab alınır. Yəni, xəstə bugün steroidə başlasa, bir həftə sonra bütün şikayətlər keçir. Yəni, steroid lazım olan vaxtı və miqdarında xəstələrə başlanmalıdır. Şöqrəndən belə bir xatirəm var. Qəbələ rayonu, Laza kəndindən bizim bir dostumuz var, onun yoldaşında olmuşdu. Onda eyni zamanda bir zəhvəzdə şişmişdi. Şöqrən olduğu düşünüldü, Bakıda diaqnozu qoyuldu. Dərman istifadə eləmək istəmədi və ondan sonra Moskvaya getdi və orada göyə buna linfoma diaqnozu qoymuşlar, B-tipli linfoma. Sözün açığı, onu da qoyanda mən deyim ki, bəs ikisinin də müalicəsi əslində eynidir. Bəli, çünki Şöqrənin linfoma olur. Linfoma olub Şöqrən görünən xəstələrimiz var. Çünki onlar bir-birinə uyğun gəlir. Hani, bəli, onun gibi, məsələn, yanlış olmuş, bəli, ikisi bir arada görünə bilər. Şöqrən zaten bütün reumatik xəstəliklərdən bir arada görünə bilər. Reumatoid artritdən bir yerdə görə bilər. Onları, məsələn, yadın... Türkçə çakışma sendromu deyirdik. Reumatoid artrit, bəli. Reumatoiddan Şöqrən bir yerdə ola bilər, sklerodermadan Şöqrən bir yerdə ola bilər, vaskulitdən Şöqrən görünən. Yəni Şöqrən xəstəliyidir ki, yəni çox xəstəliklərdən yandaş gedə bilər. Amma lenfoma ilə də yan-yana gedir. Çünki Şöqrənin lenfoma çox bir-birinə bənzər.